وذكر فإن الذكرى تنفع المؤمنين. الحمد لله رب العالمين، صلى الله وسلم على نبينا محمد وعلى آله وصحبه أجمعين. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. اللهم علمنا ما ينفعنا، وانفعنا بما علمتنا، وزدنا علما. أما بعد، dünənki dərsdə götürdük kitab və sünnədə ixlasın əhəmiyyəti. Quran və sünnədə ixlasın əhəmiyyəti. Bugünkü dərsdə onun ziddi olan riyanın qisimləri, növləri və təhlükəsi. Ümumiyyətlə sələflər bir şeyin fəzilətini, əhəmiyyətini öyrəndikləri zaman onun ziddini də öyrənədilər ki, ona zidd olan şeylərdən uzaq dursunlar. Hüzeyfə ibn-i Yəmən radiyallahu anh deyir ki, bütün insanlar Peyğəmbər sallallahu aleyhi və səlləmdən xeyir haqqında soruşanda mən şər haqqında soruşurdum ondan uzaq olmaq üçün. Şərri soruşurdum ki, hətta ondan uzaq olmaq. Ona görə şair deyir ki, عَرَفْتُ الشَّرَّ لَا لِشَّرِّ وَلَاكِنْ لِتَوَقِّيهِ وَمَنْ لَمْ يَعْرِفُ الْخَيْرَ مِنَ الشَّرِّ يَقَعُ فِيهِ. Deyir ki, mən şərri öyrəndim, bildim ki, onun özü üçün yox, onun şər etmək üçün yox. Deyir ki, lakin ondan qorunmaq üçün kim xeyri şərdən ayırmazsa, ayıra bilməzsə, o şərrə düşər. Ona görə, əgər ixlası öyrənirik, əhəmiyyətini biliriksə, o zaman onun ziddi olan riyanı da öyrənməyimiz lazımdır ki, ondan uzaq olaq. Riyanın qisimləri var. Birincisi, riya insanın əməllərində, tam olaraq əməlində riya olması. Bütün, yəni niyyəti başdan əvvəl riyadır. Allah üçün orada heç bir fay yoxdur. Bu münafiqin halıdır. Necə ki Allah Teala Qur'an-ı Kerimdə münafiqlər haqqında deyir ki: "Və izə qamu ilə salati qamu kusala, yuraunə nəsə və lə yəzkurunə Allah illə qəlilə." Deyir ki, onlar namaza durduqları zaman tənbəl halda insanlara göstərərək namaz qılarlar və Allahı yalnız deyir ki, çox az zikr edərlər. Mənim üçün Allah Teala kafirləri vəsf eləyərək deyir ki: "Və lə təkunu kəllədinə xaracu min diyarihim bataran və li'an nəs." Deyir ki, öz diyarlarından təkəbbürlüklə və insanlara göstərərək öz diyarlarından çıxanlar kimi olmayın. Və həmçinin müsəlmanlardan da bu kimi halların baş verməsi mümkündür, yəni baş verir. Ki, baxırsan ki, müsəlmanlarda namazda, orucda, zəkatda və vacib əməllərdə, həccin özündə belə ola bilər ki, onların əməllərində, zahiri əməllərdə ola bilər ki, niyyətləri insanlara göstərmək olsun. Və bu əməlləri Allah-u Teala qəbul etmir, batil edir. Allah-u Teala o əməlləri qəbul etmir. İkinci növ, insanın əməlində Allah üçün ixlası olması, daha doğrusu niyyəti olması, niyyəti Allah üçün olması, lakin onunla bərabər, Allah üçünlə bərabər, birincisi nə? Birincisi odur ki, Allah üçün heç nə yox, ancaq insanlar üçün. Bunu bildik. İkinci növ odur ki, ola bilər Allah üçün niyyəti var, Allah üçün eləyir. Lakin Allahla bərabər yenə də məxluqatdan kiməsə göstərmək başqa bir niyyəti var. Onun da, yəni alimlər ittifaq ediblər ki, onun da əməli batildir. Allah Teala onun əməlini qəbul etmir. Allah Peyğəmbər sallallahu aleyhi ve sellem ilahi hadisdə buyurur ki: "Yəqulullahu tebaraka ve teala." Allah tebaraka ve teala deyir ki: "Ana aghna şuraka yani şirk. Men amila amalan eşreke fihi ma'a gayri taraktuhu ve şirke." Mən şirk koşanların şəriklərinə heç bir ehtiyacım yoxdur. Möhtacsızam. Kim bir əməl işləyərsə o əməldə mənə şərik koşarsa, mən onu etdiyi əməli ilə, şirki ilə bərabər onu tərk edərəm. Üçüncüsü, en yekune aslul amel lillah, thumma tarat aleyhi niyyetur riya etna'el ibadah. Üçüncüsü nədir? Əməlin əsli Allah üçündür. Əməlin əsli Allah üçündür. Sonra ibadətin içərisində riya gəlir. Əsli Allah üçündür. Əməli Allah üçün başlayır, ibadətin əsnasında riya gəlir. Deyir ki, bu iki dənə hal var. Belə bir niyyətli bir halın, yəni bunun iki dənə halı var. Deyir ki, əllə yərtəbita əvvəlu əl-ibədə bi-əxirihə. Ola bilər ki, elə ibadətdir ki, əvvəli ilə axırı bir-birinə bağlı deyil. Əvvəlində ixlaslı olsan, Allah əvvəlini qəbul edir, axırı ixlaslı olmadığına görə axırını qəbul eləmir. Yəni, bir qismini qəbul edir, hansı qismində ki, Allah üçün olmuşsan, onu qəbul edir. Allah üçün olmayan isə, Allahdan başqası üçün olanı qəbul etmir. Misal olaraq, bir insanın deyir ki, 100 riyalı var. Və həmin 100 riyalından 50 riyalını Allah üçün verir, niyyəti Allah üçündür.
və onun qalan 50 riyalını ikinci dəfə verəndə, 50 riyalı verəndə onda niyyəti başqa olur. İki, birincisi qəbul olunur Allah üçün olduğuna görə, ikincisi qəbul olunmur. Amma ikinci hal odur ki, əvvəli ilə axırı birləşikdir. O ibadətin əvvəli ilə axırı birləşikdir. O da yenə iki haldır. Bunun özü də iki haldadır. Birincisi ola bilər ki, yəni insanın xətrinə gələn bir şey olsun belə bir ibadətdə. Məsələn, namaz. Namaz əvvəli, axırı birləşikdir. Yəni əvvəli ixlaslı, axırını riya ilə olsa, əvvəli qəbul olub, axırı qəbul olma belə bir şey yoxdur. Ona görə, məsələn, namazda ola bilər ki, insanın xətrinə, qəlbinə şeytanın vəsvəsəsi gəlsin ki, kimsə sənə baxır, görür. O vəsvəsəni dəf eləyərsə, onun namazına təsir etmir. Əksinə, onun namazını Allah tərəfə qəbul edir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "İnna Allaha təcavəzə li an ummati mə vəsvəsət bihi suduruha mə lam ta'mal aw ya'malu bihi." Allah Teala deyir ki, mənim ümmətim üçün vəsvəsələri, nəfslərinə gələn o vəsvəsələri keçmişdir, bağışlamışdır. Nə qədər ki, o vəsvəsə ilə əməl etmir. Nə qədər o vəsvəsə gəlir, o dəf edir, o ilə əməl etmirsə, Allah Teala onu mənim ümmətim üçün bağışlamışdır. Amma ikinci hal odur ki, o insana riya gəlir, o riya ilə artıq gedir. Hətta əməlin axırına gələr. Namazın içərisində məsələn riya gəlir. Namazın əvvəlində Allah üçün başlayır. Namazın içərisində riya gəlir, elə riya ilə də bitirir. Onun əməli isə axırı ilə əvvəli axırı ilə bağlı olduğuna görə, tam olaraq yəni ixlas üzərində olmadığına görə onun əməli qəbul olunmur. Dördüncüsü, ən yekunə riya bə'dəl intihə minəl ibadə. Yəni deyir ki, ibadətdən sonra ola bilər ki, insana insanlar tərəfindən, başqası tərəfindən nəsə tərif olsun. Ola bilər ki, o tərifə görə də bu sevinsin, lakin onu istəməsin. Yəni ki, qəlbində, nəfsində keçirmir ki, məni tərifləsinlər, mən bu ibadəti elədim, belə-belə. Bu, inşallah ki, ona heç bir zərəri yoxdur. Nəyə görə Peyğəmbər sallallahu aleyhi və səlləmə yəni, bu barədə soruşanda hansı ki, sahabələr deyirlər ki, Əbu Zər radiyallahu anh da gələn hədisdə, deyir ki, يَعْمَلُ الْعَمَلَ Hani racul يَعْمَلُ الْعَمَلَ لِلَّهِ فِي الْخَيْرِ مِنَ الْخَيْرِ يَحْمَدُهُ النَّاسُ عَلَيْهِ O kişi hakkında soruşurlar ki, xeyirli bir əməl işləyir. İnsanlar o əmələ gələ onu tərifləyirlər. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, تِلْكَ عَاجِلُ بُشْغَ الْمُؤْمِنِ Bu deyir ki, müminin bu dünyadakı müjdəsidir. Lakin yenə də onu mümin istəməməli. Əgər hər hansısa bir əməlindən sonra özü istəmədən, özü onu qəlbində keçirmədən insanlar tərəfindən tərif nəsə bir xeyirli bir şey görürsə, sevinç, özü də sevinirsə oyuna, burada bir problem yoxdur bu hədisə görə. Riyanın növləri çoxdur. Onlardan birincisi insanın əməlində bütün olaraq, yəni Allahdan başqası üçün olması, bu bayaqki qisimlərdə qeyd olundu ki, münafiqin halıdır. İkincisi, insanın əməlində istəyi, muradı Allah üçündür. Allah üçün ibadət etmək istəyir, ibadət edir və Allah üçün ibadətə başlayandan sonra artıq insanların ona baxdığını hiss edir. Ondan sonra o ibadətini gözəlləşdirməyə çalışır. Peyğəmbər sallallahu aleyhi və səlləm bu barədə buyurur ki, Məhmud ibn-i Nəbid radiyallahu anh da gələn hədistə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bir gün insanların içərisində çıxdı və dedi ki, Ya eyyuhənnəz iyyəkum və şirkus sərair Ey insanlar, sizi gizli şirkdən çəkindirirəm. Dedilər ki, ey Allah Rəsulü, gizlilərdə olan şirk nədir? Dedilər ki, يَقُومُ الرَّجُلُ فَيُسَلِّي فَيُزَيِّنُ صَلَاتَهُ جَاهِدًا لِمَا يَرَى مِنْ نَظَرِ النَّاسِ اِلَيْهِ فَذَٰلِكَ شِرْكُ سَرَائِرِ Bir kişidir ki, durur, namaz qılır və namazını çalışır ki, gözəl qılsın insanların ona baxmasına görə. Bu da deyir ki, gizlilərdə olan şirkdir. Ondan sonra üçüncüsü, insanın ibadət etməsi, Allah üçün ibadət etməsi, sonra qəlbində isə, Allah üçün ibadət etsə də qəlbində insanların onu tərifləməsini istəməsi, bu da həmçinin şirkin növlərindəndir. Həmçinin bədəni riyalar var. Bədəni riyalar nədir? İnsan özünü Allahdan qorxan göstərməsi, özünü sükunət içərisində zəlil göstərməsi və yaxud da ki, danışdığı zaman səsini aşağı salır. Baxmayaraq ki, bu şeylərin özü, yəni təqva əhlinin simasından ola bilər ki, yəni sizin danışanda görürsək, amma o insan niyyətində Allah üçün olmazsa, niyyətində Allah üçün olmazsa artıq o həmin bədəni olaraq o riyalara daxil olur.
Həmçinin sözlərdə olan riya, buna həm riya, həmçinin də təsmiə deyilir. Təsmiə nədir? Eşitdirmək. Bir var göstərmək, bir də var eşitdirmək. Ola bilər ki, insan vaiz verir və yaxud da insanları xatırladır və yaxud da xütbə verir və yaxud da Quran oxuyur, Quran oxuduğu zaman səsini gözəlləşdirir. Baxmayaraq ki, bu şeylər yenə də ümumilikdə yaxşı şeylərdir. Lakin yenə də Allahdan başqası üçün olanda həmçinin o təsmi adlanır, yəni riyanın, o da riyanın bir növüdür. Əməllərdə riya, ümumi olaraq əməllərdə riya məlumdur ki, əməllərdə riya deyəndə nə qəsd olunur? İnsanın əməl etdiyi zaman insanlara göstərməsi. Ondan sonra paltarda riya nədir? İnsanın qəsdən, yəni cırıq paltarlar giyinməsi, özünü zahid kimi göstərməsi və müəyyən bir şeyin üzərində, yəni paltarın üzərində olması ki, yəni özünü zahid göstərir bu formada, bu da nədir? Paltarda olan riyalardandır və yaxud da paltarının uzun giyinməsi, yəni bu da hansı ki, Peyğəmbər sallallahu əleyhi və səlləmdən gəlib ki, yəni o insanın təkəbbürlüyündəndir. Ondan sonra insan öz nəfsini məzəmmət etməsi ilə riya etməsi. Yəni necə? Baxırsan, özünü insanlar içərisində təvazökar göstərmək istəyir. Nə vaxt baxsan, özünü məzəmmət edir. Ki, mən belə elədim, mən belə elədim, özünü məzəmmət edir. Amma qəsdi, niyyəti odur ki, insanlar bunu tərifləsinlər ki, bu adam nə qədər özünü qınayır. Yəni bu da fikir versəz, yəni riya məsələsi nə qədər dəqiq incədir. Nə qədər incədir ki, insan o şeylərə fikir verməlidir, qəlbinə o şeylərin daxil olmasını imkan verməməlidir. Daima bu kimi vəsvəsələr gələndə Allaha sığınmalı və şeytandan vəsvəsəsindən uzaqlaşmağa çalışmalıdır. Mutarif ibn Abdillah ibn Şirxil rəhməhullah deyir ki, Kəfə bin nəfsi itraən ən tədummaha ələl mələ, kəənnəkə turidu bidəmmiha zinətəhə və dəlikə indəllahi səfə. Deyir ki, insanın deyir ki, təkəbbürlük olaraq ona kifayətdir ki, insanların içərisində özünü məzəmmət etməsi və həmin məzəmmət etməsi ilə deyir ki, özünü gözəlləşdirməyə çalışır. Bu da deyir ki, Allah yanında səfihlikdir. Və həmçinin riyanın dəqiqliyindən, o gizli nöqtələrindən biri də insanın əməlini gizlətməsi, əməlini gizlədir və istəmir ki, insanlardan kimsə onu görsün. Lakinnehu ma'a zalika idha ra'a an-nasa ahabba an yabda'uhu bis-salam. Əməllərini gizlətməyə çalışır. Yəni özü niyyətində istəyir ki, əməllərini gizlətsin, insanlardan heç kim görməsin, yalnız Allah bilsin. Lakin insanların içərisinə çıxanda sanki o gizlində olan əməlinin qarşılığı olaraq istəyir ki, insanlar buna hörmət eləsin. Bunu görəndə buna salam versin. Yəni, birinci buna salam versinlər, buna hörmət edir. Sanki Allahdan qəlbində, gizlində etdiyi əmələ görə dünyada qarşılığını istəyir. Yəni, bu da yəni, riyanın gizli, o dəqiq bilinməsi lazım olan məsələlərdən. Həmçinin riyanın dəqiqliyindən ən yəcəl ixlasa vasilətən limə yuridu minəl mətalib. İxlası tələb etdiyi şeyə vəsilə tutması. İbn-i Teymiyyə rahiməhullah deyir ki, Hukiyə ənnə Əbə Həmdin Qəzəli bələğəhu ənnə mən əxrəsə lilləhi 40 yəvmən təfəccərətil hikmətü min qalbihi alə lisanihi. Deyir ki, Əbu Həmdin Qəzəli haqqında deyilir ki, ona bir xəbər çatır ki, deyirlər ki, 40 gün kim ixlaslı olarsa, hikmət onun qəlbindən dilinə çıxar. Kim 40 gün hikmətli olarsa, ixlaslı olarsa, hikmət onun qəlbindən dilinə çıxar. O deyir ki, fəxləstu 40 yəvmən fələm yətəfəccər şey. Deyir ki, mən 40 gün deyir ki, ixlaslı oldum, heç nədir çıxmadı. Deyir ki, fədəkər dədəlikəli bəğdir arifin. O deyir ki, mən deyir, bunu bəzi arif insanlara deyir, dedim ki, yəni belə bir şeyi. O da mənə dedi ki, innəkə əxlasla bir hikmə və ləkin vələm tuflis dillər. Deyir, sən deyir, o hikmət üçün ixlaslı olmuşsan. İstəmirsən, o hikmət baş versin, onun üçün ixlaslı olmuşsan. Amma Allah üçün ixlaslı olmamışsan. Riyanın təhlükəsi, birincisi riya, Məsih Dəccəldən daha təhlükəlidir. Əbu Səid radiyallahu anhdan gələ hədisdə deyir ki, xaracə əlinə Rasulullah sallallahu aleyhi ve səlləm və nəhmünə təzəkərul Məsih Dəccəl. Biz deyir ki, Məsih Dəccəl haqqında danışırdıq. Peyğəmbər sallallahu aleyhi ve səlləm bizim yanımıza gəldi. Deyir ki, ələ uxbirukum bimə huvə əxvəfu aleykum indi minəl Məsih Dəccəl. Mən sizə
Məsih Dəccəldən daha qorxulu, sizin üçün daha qorxduğum şey haqqında xəbər verinmi? Onu dedi ki, əşşirkul xafi, gizli şirk. Ən yəqona rəculu fəyusalli fəyüzeyyin salatuhu limə yara minnə qəri rəculin. Bir kişi deyir ki, qalxıb namaz qılması, namazını insanların onu gördüyünə görə gözəlləşdirməsi. Həmçinin riya insanın dini üçün zərərlidir. Hətta ad canavarın bir dənə sürüyə verdiyi zərərdən daha çox zərərlidir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Kəbi Məlik radiyallahu anh'a gələn hədisi dedir ki, Mədil bəni cəiəni ursilə fi qanəmin bi əfsədənin xirsil məl-i aləl-məli və şərəfi dilinihi. Bir insanın mala, şan şöhrətə, şərəfə olan hərisliyinin onun dinə vurduğu fəsad iki ad canavarın bir sürüyə vurduğu fəsaddan daha çoxdur. Ondan sonra üçüncüsü, riya əməlin bərəkətini aparır və əməli batil edir. Allah Teala buyurur ki: "Ya eyyuhellezine amenu la tubtilu sadaqatikum bil manni vel ada kellezî yunfiqu malahu ri'a'an-nâsi ve lâ yu'minu billâhi vel yevmil âhir." Peki ey iman getirenler, ey iman getirenler, sadakalarınızı minnet ve eziyetle batil etmeyin. O kestiler kimi ki malını insanlara göstererek harcayırlar, Allah'a iman getirmezler ve ahiret gününe iman getirmezler. فَمَثَلُهُ كَمَثَلِ صَفْوَانٍ عَلَيْهِ تُرَابٌ. Peki onun misalı hamar taşın üzerinde torpağın torpak olan hamar taşın misalı kimidir? فَسَابَهُ وَابِلٌ فَتَرَكَهُ صَلْدًا. Onun üzerinde de iki güçlü yağış yağar ve onu çılpak bırakar, yani o taşın üzerinde hiç ne kalmaz. لَا يَقْدِرُونَ عَلَى شَيْءٍ مِمَّا كَسَبُوا. Onlar bilir ki, ettikleri emellerden hiçbir şeye nail olmayacaklar. وَاللّٰهُ لَا يَحْدِقُونَ الْكَافِرِينَ. Allah-u Teala kafir görümlere görme hidayet vermez. Ebu Hureyre radiyallahu anh diyor ki, سَمِعَتُ رَسُولَ اللّٰهِ صَلَى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ يَقُولُ قَالَ اللّٰهُ تَعَالَى اَنَا اَغْنَ الشُّرَكَى يَعْنِ الشِّرْكْ مَنْ عَمِلَ عَمَلًا اَشْرَكَ ف۪يهِ مَعِنَ غَيْرِ تَرَكْتُهُ وَشِرْكَ. Dedi ki, eşittim ki Allah Resulü sallallahu aleyhi ve sellem bile buyurur. Allah-u Teala buyurur ki, ben şirk koşanların şeriklerinden möhtaçsızam, onlara ihtiyacım yoktur. Kim bir emel işleyerse o emelde bana başkasına şerik koşarsa ben onu şirk koştuğuyla, bana şerik koştuğuyla terk ederim. Ebu Sa'id İbni Ebi Fadale radiyallahu anh diyor ki, kâle Resulullah sallallahu aleyhi ve sellem, Peygamber sallallahu aleyhi ve sellem böyle buyurdu. İzâ cema'allâhu l-evvelîne vel-âkhirîne l-yevmil qiyâme, l-yevmin lâ raybe fîhî nâdâ munâdin, men kâne eşreke fî amelihî fî amelin amilehu lillâh, fel yatlub tevâbehu min indi gîlillâh, ve innallâhe eğnâ eşşurekâ, yani şirk. Dedi ki, Allah-u Teala evvelkileri ve sonuncuları, bütün insanları, kıyamet günü hiçbir şek şüphenin olmadığı bir gün insanları cem ettiği zaman bir çağrışçı çağırar, der ki, kim dünyadayken Allah için olan emeli, Allah için ettiği emeli Allah'tan başkasını da şerik koşupsa onun savabını geçsin Allah'tan başkasında aktarsın. Ve innallâhe evne şürekâ, yani şirk, Allah-u Teala şirk koşanların o şeriklerine ihtiyacı yoktur, mühtaç değildir. Ve hemçinin dördüncüsü, ahiret əzabına səbəbdir. Hansı ki o üç nəfər insan ki, qiyamət günü ən birinci cəhənnəm onlarla alovlandırılacaq. Onlar hansı ki Qur'an oxuyan, və həmçinin mücahid və həmçinin də malını xərcləyən, rəhməkallah, malını xərcləyən o kəslər hansı ki onlarla qiyamət günü onlarla cəhənnəm alovlandırılacaq. O hədis inşallah gələcək. Ondan sonra riya insana zəlillik verir. İnsanı ifşa edir, onu zəlil edir insanlar qarşısında. İbn Abbas radiyallahu anhına gələ hədisdə Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Mən səmmə'ə səmmə'allahu bihi və mən yura'i yura'illahu bihi. Kim işittirərsə Allah-u Teala onu işittirər. Kim göstərərsə Allah onu göstərər. Yəni kim dünyadayken əməlini Allahdan başqasına işittirmək istəyirdisə, qiyamət günü Allah-u Teala onu insanlar içərisində ifşa edər. Və həmçinin də göstərmək istəyirdisə, Allah-u Teala qiyamət günü onu insanlar içərisində ifşa edər. Və həmçinin riya insanın ahirət savabından məhrum edir. Ubey ibn-i Kəb radiyallahu anhdan gələn hədisdə Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Bu şirahə deyil ümmə bis sənə və din.
və rifəti və təmkini fil ard. İki, bu ümmət ucalmaqla, dinlə və uca dərəcələrlə və həmçinin yer üzərində hakim olmaqla müjdələniblər. Fəmən əmilə minhum əmələ əxirəti bir dünya, ləm yəkulləhu fil əxirəti min nəsir. Kim ahirət əməlini dünya üçün edərsə, ahirətdə onun heç bir payı olmaz. Və həmçinin riya ümmətin məğlub olmasına, uduzmasına səbəb. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "İnnemə yansurullahu hadihil ümmete bi zayifihə bi da'vatihim ve salatihim ve ihlasihim." İki, Allahu Teala bu ümmətə zəifləri ilə yardım edir. Onların duası ilə, onların namazı ilə, onların ihlası ilə. O zəiflərə görə Allahu Teala bu ümmətə yardım edir. Er-riyâu yazîdu dullâl dalâlâ. Riyâ həmçinin azmış insanların zəlalətini artırır. Allah Teala münafıqlar haqqında buyurur ki: "Fiqulubihim maradun fazadahumullahu maradan ve lahum adabun alim bima kanu yaktubun." Çünki onların qəlblərində xəstəlik vardır. Allah Teala onların xəstəliyini artırar və onlar üçün yalan danışdıqlarına görə ağırlıcı əzab vardır. Riya şeytanın ona musallat, insana musallat olmasına səbəbdir. Allah Subhanahu ve Taala şeytan haqqında xəbər verir ki, onun yer əhlini azdırması haqqında xəbər verir ki: "İqale Rabbi bima aghwaytani la uzayyinannahum fil ardi ve la ughwiyannahum ecma'in." Şeytan deyir ki: "Ey Rəbbim, sən məni azdırdığına görə mən onlara yer üzərində onların hamısını azdıracağam. İlla ibadaka minhumul mukhlasin." Deyir ki: "Yalnız sənin ixlaslı qullarından başqa." Qala hədə sıratun aleyyə müstəqim. Allah-u Teala deyir ki, bu mənə gələn doğru yoldur. İnnə ibədi leysə ləkə aleyhim sultanun illə mən ittəbəkə minəl qavin. Həqiqətən deyir ki, mənim qullarımın üzərində sənin heç bir səltənətin, sultanlığın yoxdur. Yalnız sənə tabi olan azmışlardan başqa. Allah-u Teala deyir ki, fəbi izzətikə lə uğuyənləhum əcməyin. Az bir şeytanın sözünü deyir. Şeytan Allah'a dedi ki: "Sənin izzətinə and olsun ki, onların hamısını azdıracağım." Sonra nə dedi? "İllə ibadəkə minhumul mukhlasin." Sənin yalnız ixlaslı qullarından başqa. İbn Teymiyyə rəhməhullah dedi ki: "Fəbəyyənə ənnə sultana şeytani və iğvəəhu innəmə huvə li ğeyril mukhlasin." Dedi ki, Allah Teala bu ayədə xəbər verdi ki, şeytanın səltənəti, musallat olması, azdırması yalnız ixlaslılardan başqaları üçündür. İxlaslılardan başqaları üçündür.